Ölkə ərazisində rayonların yaşayış məntəqələrinin qazlaşdırılması istiqamətində tədbirlər davam etdirilir. Növbəti qazla təchiz olunan yaşayış məntəqələrindən biri də Şabran rayonunun Ucqar Dağ kəndi sayılan Mumlu kəndində. Artıq bu kəndin sakinləri də mavi yanacağın istisinə qızına biləcəklər. Azərqaz İstehsalat Birliyi tərəfindən Şabran rayonunun Mumlu kəndinin qazlaşdırılması işi başa çatdırılaraq abonentlərə mavi yanacağın verilməsinə başlanılıb. Kənd sakinləri ilk dəfə mavi yanacaqdan istifadə edəcək. Əvvəllər qaz yox idi kəndimizdə. Odundan istifadə edirdik. Hissin içində qaralırdı qazan, çaynik. Biz də istəyirik ki, bizim də kəndimiz balaca olsa da iqtisadiyyatı inkişaf etsin. Belə olarsa əgər əhali də kənddən uzaqlaşmaz və kəndimiz biraz daha böyüyər. Odundan çox zülüm çəkirdik. Çox zülüm çəkirdik. 25 ildir mən bura gəlmişəm. İstəyirdim ki, bizim də qazımız olsun. Bizi də qazını təmin eləsinlər. Mumlu kəndinin qazlaşdırılması üçün bir pilləli sistem əsasında ümumi uzunluğu 3360 metr olan müxtəlif diametrli polad borularla daşıyıcı və məhəllə daxili qaz xətləri çəkilib. Şabran rayonunda 69 yaşayış məntəqəsi var. Ondan 29-unda hal-hazırda qazına təmin olunmuşdur. Bu günləri qaz aşırışında iştirak elədiyimiz Mumlu kəndində 45 yəni təsərrüfatdan ibarətdir. Yəni bu gün də burada açılış oldu. Bununla yanaşı kənddəki 45 abonent üçün qaz sayğacı və fərdi tənzimləyici quraşdırılıb. Eyni zamanda 2015-ci ildə rayonun 9 yaşayış məntəqəsi təbii qazla təmin edilib. Yaxın günlərdə 152 abonenti olan Günəşli kəndinə də təbii qazın verilməsi nəzərdə tutulub. Elnur Abdurrahmanlı, Müşfiq Nemətov, Elmar Nəbiyev, Şabran.